Azərbaycan cəmiyyəti erməni silahlı qüvvələri rəhbərlərinin məsuliyyətə cəlb edilməsini istəyir. Bundan bağlı Sosial Tədqiqatlar Mərkəzi erməni silahlı qüvvələrinin rəhbərlərinə amnistiya tətbiq olunmalıdırmı mövzusunda sorğu keçirib. Sorğuda iştirak edənlərin 5,9% amnistiyanın tərəfdarı, 90,7% həmin şəxslərin cinayət məsuliyyətinə cəlb edilməli olduğunu bildirib. Sorğu iştirakçılarının 3,4% bu barədə fikir bildirməkdə çətinlik çəkib. Respondentlərin sosial demografik məlumatlarına görə nəticələri nəzərdən keçirdikdə aydın olur ki, kişilərin 88,1%, qadınların 93,3% cinayət məsuliyyətinə cəlb olunmasını zəruri hesab edib. Həmçinin bu mövqe respondentlərin aid olduğu yaş qrupundan asılı olmayaraq, onların mütləq əksəriyyəti tərəfindən ifadə olunub. Qeyd edək ki, sorğu məlumatlarının toplanılması bu ilin 26-30 sentyabr tarixləri arasında icra olunub. Sorğular telefonla müsahibə formasında keçirilib və 18 yaşdan yuxarı 385 respondent iştirak edib.